Bu yakınlarda 18 plus filmlerin çekilişine rejissörlük etmeye başlayan ABŞ aktrisası Tilda Thorne Instagram'da atık satık fotolarını paylaşıp duş kabul ettikten sonra yaratılmış görüntüleriyle dikkat cezbeden eden 22 yaşlı Bella'nın şekilleri kısa müddet erzinde milyonlardan çok like toplayıp Instagram'da 21 milyon izleyicisi olan aktrisa tekte cesaretli pozlarıyla değil, gayri adi hayat tarzında da gündemde kalmağı bacarır. Daha önce Bella Thorne'un şekilleri ve sesi Deep Fake programı vasıtasıyla 18 plus videosuna götürülüb. Kalmaqal barədə BBC-yə Instagram'a veren genç aktrisa ağlayarak deyib: "Bu görüntülər əllərdə gəzir və hamı o qadının mən olduğunu düşünür. Lakin videoya mənim atam haqqında dediyim söz montaj edilib. Atamı itirmişəm və onun üçün çox darıxıram," demişəm. Bu sözlərim başqa bir qadının görüntüləri ilə birləşdirilib. Porno video saytında ən yaxşı 18 plus film rejissoru adına layiq görülən gənc aktrisa mükafatına görə minnətdarlığını bildirib və sevdiyi işlə məşğul olduğu üçün qürur duyduğunu deyib.